Son günler sosyal şəbəkələrdə ölkə telekanallarında yayınlanan qalmaqallı verilişlər müzakirə olunur. Xüsusən canlı yayınlarda efirə getmiş söyüşlər, dəvət olunan qonaqların bir-birlərini təhqir etməsi tamaşaçılar tərəfindən birmənalı qarşılanmır. Efir vaxtının önəmli bir hissəsini şov və əyləncəli verilişlərə həsr edən televiziyalarımızın efirlərində açıq-aşkar təhqirə yol verməsinin səbəbi maraq doğurur. Görəsən telekanallar bunu diqqət çəkmək üçünmü, yoxsa günü-gündən artan internet mediası ilə rəqabətdə uduzmamaq üçünmü edir? Meydan TV telekanalların bugünkü vəziyyətini mütəxəssis, sadə tamaşaçılar və ictimaiyyət nümayəndələri ilə müzakirə edib. Telejurnalist Qulu Məhərrəmli hesab edir ki, Azərbaycan telekanallarının əksəriyyəti televiziyanın funksiyalarının nədən ibarət olduğunu bilmir. İnsanlar ona görə televiziya baxır ki, oradan bir müəyyən mədəniyyət əxs eləsinlər. Dünya görüşlərini artıran bir informasiya eşitsinlər, ölkədə, dünyada baş verən yeniliklərdən xəbər tutsunlar. Amma bizdə ən bəsit, ən arzu olunmayan və ən aşağı zövqə xidmət edən variantlara əl atılır. Söyüşdür, mənasız qalmaqallardır. Onsuz da bu cür davranışlar küçədə, başqa ictimai yerlərdə olur və biz bunlara ikrah hissi ilə baxırıq. Əgər bu cür hallar gəlib televiziyaya çıxırsa, deməli, bu televiziyanın sonudur. Və əgər buna yol verirlərsə və buna reyting qazanmaq üçün istifadə edirlərsə, bu da əxlaqsızlıqdır. Qulu Məhərrəmli bildirir ki, TV-lərin özlərini internet mediası ilə üz-üzə qoyması yol verilən deyil. Çünki televiziya xüsusi qaydaları olan kütləvi informasiya vasitəsidir. Telekanallarda ciddi peşəkarlıq problemi olduğunu deyən telejurnalist bu sahədə islahatların vacibliyini düşünür. O, islahatlar üçün ilk növbədə azad reklam bazarının yaradılmasını təklif edir. İkincisi, peşəkarlar oturmalıdır. Yəni, televiziyanı peşəkarlar idarə eləməlidir. Televiziya menecmenti yaxşılaşmalıdır. Yəni, televiziyaları həm bazar iqtisadiyyatını yaxşı bilən, həm televiziya yaradıcılığını, menecmenti yaxşı bilən insanlar idarə eləməlidir. Azərbaycan televiziya məkanında prodüser institutu formalaşmalıdır, yetişməlidir. Prodüserlərə əl altı kimi baxmaq olmaz. İnternet istifadəçisi Rəhim Xoyski hesab edir ki, telekanallar efir verilişlərini reyting ölçən şirkətin statistikasına uyğun hazırlayırlar. Statistika isə müəyyənləşən təbii ki, xalqdır, televiziyaya baxan xalqdır. Azərbaycanda televiziyaya baxan xalqın niyə məhz bu cür verilişlərə baxdığını biz kiləsə, təbii ki, intellektual səviyyənin aşağı olmasını əlaqələndirə bilərik bunu. Ona görə mən sırf kanalların rəhbərliyini günahlandıra bilmirəm. Çünki kanalı saxlamaq üçün maliyyə lazımdır və maliyyəni əldə eləmək üçün də reklam qəbul edilməlidir. Reklam da sırf bu cür verilişlərə verildiyinə görə ola məcbur olur bu kanal verilişlərə göstərir. Deməli, səbəb elə xalqın özündədir. Xalqın da bugündə olmasının səbəbkar isə digər orqanlardır. Elə təhsil nazirliyi və başqa səlahiyyətli orqanlardır. Real Hərəkatının idarə heyətinin üzvü Azər Qasımlı deyir ki, efirdə yayınlanan təhqir və söyüşlərin ilk baxışda siyasətlə əlaqəsi yoxdur. Amma dolayısıyla bu tip verilişlər məhz hökumətin siyasətinin nəticəsidir. Azər Qasımlının söylədiyinə görə, son illər ölkədə alternativsiz media məkanı yaradılıb. Və bu məkanda aydın məsələdir ki, bir əldən idarə olunur, yəni icra edici hakimiyyətin bilavasitə göstərişi ilə buradakı verilişlər və buradakı ümumiyyətlə deyilən fikirlər səslənir. Yəni, sonuca etibarilə Azərbaycanda bugün artıq rəqabətsiz bir mühit yaranıbdır. Və bildiyiniz kimi rəqabət olmayan yerdə keyfiyyət də olmur. Şəhər sakinləri arasındakı tamaşaçılar isə məsələni belə şərh edir. Şov proqramları heç belə baş edilir, necə deyilmək, heç bir standartlara uyğun deyil. Xoşum gəlir şov proqramları. Azərbaycanda şov proqramları. Başqa ölkələrdə də var bu qalmaqal, bu hər yerdə var. Yəni, insan bir-biri ilə tutmur, yəni qalmaqal olur. Amma ki, yəni, Azərbaycanın bu ən çox pik nöqtədədir də. Mən, məsələn, deyirəm, niyə mən NTV-yə baxıram? Ya Rusiyanın birinci kanalına orada ağıllı verişlər var. Saat yarım, iki saat ağıllı verişlər gedir. Gecə yarısına qədər biz ondan əl çəkməyik. Biz, adla deyərəm, bəlkə bu... Bu kursda variyyat da ola bilər, ictimai, çox belə aktual mövzunu çıxardırlar. Canlı yayında xanım deyir, söhüş olmaz da, söhüş, məsələn, təhqir eləmək olmaz. Heç birinin xoşuna gəlmir ki, efirdə, məsələn, birinin xoşuna gəlir, birinin xoşuna gəlmir. Biri-birini söhürlər, biri-birini təhqirlər, onlar xoşa gəlməyər. Çıxıb ağızlarına gələn hər bir sır, tərbiyyəsizlik, hərəkətlər, hər bir şey, nə o şov proqramda ki? Ona məmnun televiziya rəhbərləri necə icazə verir ki, elə proqramlar verilir.
Milli Televiziya ve Radyo Şurası'nın sədri Nurşiravan Məhərrəmli APA'ya bildirib ki, özel televiziya kanallarında yayınlanan şov karakterli verilişlerin her biriyle bağlı dosya hazırlanacak. Ve həmin şov verilişlerdə Azərbaycan qanunvericiliyinə zidd halların olub-olmayacağı ciddi şəkildə araşdırılacak. Onun söylediğine göre, məlum iki qalmaqallı verilişin yayınlandığı Space kanalının rəhbərliyi şuranın iradlarını qəbul edib. Telekanalın əməkdaşı da mətbuata canlı yayında etik davranışları pozan aparıcının işdən çıxarıldığını açıqlayıb.